Hamıya salam mənim əzizlərim. Hər birinizi vlogumda xoş gördüm. Bugün fərqli bir vlogla gəlmişəm. Siz elə bilirsiniz ki, mən ancaq yeyib, yatıb, xərcləməyi bacarıram. Səhv düşünürsünüz. Mən həm də işləməyi bacarıram. Ona görə indi gedirik bağa, gilas yığmağa. Əslində mən uzun illərdir, yəni heç bağa getmirəm, amma bu il maraqdan gəlmişəm. Fəhlələrimi də gətirmişəm, hamısı yığır. Görürsünüz, ağac dəhşət meyvə gətirir, budaqları qırılır. Dəhşətdə, yəni bu necə yığıb çatdırıb qutaracaq bilmirəm. Nəysə, olana da Allah bərəkət versin. Bu il heç yaxşı meyvə olmayıb, ümumiyyətlə heç nə də, təkcə gilasda yox. 2 saatdır yığıram. Hələ bir damcısı yığmışam. Bütün ağac çürüydü. 2 dənə gilasdan biri çürüydü. Buna baxın. Dəhşət çətindir yığmaq. Hamısı çürüyüb, hamısı. Beden böyük deyə belə olmağına baxmayın. Görün nə qədər yığmışam. Biraz işlədik, indi çay fasiləsi verdik, çox yorulduq. Çürük gilas dənləməkdən bir təhər olduq. Burada da nənəm evdən yığıb gətirib əlinə nə keçibsə. Bağdan gəldik, biraz yatdıq, dincəldik. İndi isə nişanlımla çölə çıxacağıq. Mənə dedi ki, mən koftamı ütüləyə bilərsən. Mən dedim ki, əlbəttə ütüləyərəm. İndi ona koftasını yandırdığımı deyəcəm, amma yandırmamışım. Görün nə reaksiya verəcək. Bu arada təzə alıb, hələ geyinməyib. Sən bir şey deyəcəm. Səncə nə danışım? Koftanı yandırmışam. Hansını? Mənə ütüləmək üçün verdiyini. Eyvallah. Hazırlaşıb çıxdıq evdən. Qardaşım hədiyyə almalıydı. Ona görə seçim üçün məndən kömək istədi. Mən də belə bir gözəl duş geli seti seçdim. Hədiyyəmizi də götürdük. İndi gedib gülümüzü götürəcəyik. Sonra da qardaşımı düşürdük. Biz gedəcəyik Nabrana. Bəxtimizdən elə sonuncu bir qızılgül qalmışdı. Qardaşımı düşürdük. Sonra biz güya piknik üçün dəniz kənarına getdik. Bu da bizim piknikimiz. Patron o büyük yumuşak. Herkese yeni gündən salam. Bugün biraz keyfimiz yoxdur. Ona görə qərara gəldim ki, vlogu davam edeyim. Çünki davam eləməsəm çox güman ki, bütün günü yatacağım və daha da depressivləşəcəm. Vlogu davam elədiyim müddətcə amma sizə bacardığım qədər yaxşı enerji ötürməyə çalışıram. Ona görə də biraz da özümü daha yaxşı hiss etmiş olaram. Bugünə elə bir planım yoxdur. Yəqin ki, evdə olacağım. Düzdür, bugün dayım gəlir. Bilirsiniz də, mənim dayım Rusiyada yaşayır və bir neçə gün əvvəl uşaqları gəlmişdi. İndi isə özü gəlir. Və bir də dırnaqlarımı düzəltməyi düşünürəm. Çatdıra bilsəm, dırnaqlarımı düzəldəcəm. İndi gedirəm bağa, görüm yemək üçün gilas tapa biləcəm. Soyuq gilas istəyirəm. Bunları gördüm qaydanda. Amma bilmirəm, bunlar ağ gilasdır, yoxsa bunlar hələ yetişməyib. Birini yeyib baxdım, dadı şirindir. Amma bilmirəm də, bəlkə də kaldır, bilmirəm. Amma biraz yığacam bundan. Belə biraz da ağ yığdım. Qabım ucu doldu. Ümumiyyətlə yayda mənim ən sevdiyim meyvə alça və vişnədir. Amma havalar isti olanda bəzən ürəyimə buz kimi xaladenikdən çıxmış gilas düşür. İstəyirəm onu dişlərim dona-dona yeyim. Ona görə bu gilasları yuyuram, xaladenika qoyacağam. Qəşəng bir duş aldım, gəldim dırnaqlarımı düzəltdirməyə. Neçə vaxtda çıxartmışdım, istirahət vermişdim dırnaqlarıma. Mənim dırnaqlarımı mamam düzəldir. Bilməyənlər üçün anam dırnaq ustasıdır. İndi istəyirəm narıncı tonlarda bir şey eləyim. Görək necə alınacaq, nəticəni sizinlə paylaşacağım. Mamanın nə qədər lakı var, yetəri qədər rəng seçimi var.
Söhbət edə-edə gəlib pilkalama mərhələsinə çatmışıq. Bir də mən ayılıram ki, sizin üçün heç nə çəkməmişəm. Ona görə tez telefonu alıb başlayıram çəkməyə. Bu rəngi seçirəm və bu rəngi edəcəm. Gec başladığımıza görə işimizi də gec bitirdik. Dırnaqlarımı çox bəyəndim. Hələ üstəlik üstündəki gilasları da. Gilaslarımı da götürdüm, bayaq yığdığım. İndi gedirəm serialımın yeni bölümü çıxıb ona baxmağa. İstəyirdim bugün yeni vloga başlayayım, amma dünən çəkdiklərim çox az idi. Xırda kadrlar olduğuna görə dedim ki, elə onları da buna əlavə eləyərəm. Sizin üçün uzun bir vlog yaradaram. Bugün gedirik diş həkiminə. Çoxdan da görüşmürük doktorumla. Mənim məsuliyyətsizliyim üzündən. Bugün gedək. Görək nə deyəcək. İnşallah istəyirəm noyabra qədər breketləri çıxardım. Görək həkimim də məndən razılaşacaqmı? Mən gəlmişəm, amma doktorum bugün gələ bilməyib. Doktor olmadığına görə indi gedirəm özümə 1-2 dənə kosmetik vasitə alım. Bir neçə kosmetikam bitib. Bir də keçən yaydan çox bəyəndiyim bir ətir var. Keçən yay almışdım, dəhşət xoşuma gəlmişdi. Bir neçə dəfə aldığım yerdən soruşmuşam, artıq gəlmədiyini, amma gəlmə ehtimalının olduğunu deyirlər. İndi gedirəm, ora baxım görüm. O ətir gəlibmi? İnşallah ki, gəlib, çünki qoxusu həqiqətən çox gözəldir. İstəyərəm, olsa 2 dənə, sразу 2 dənə alaram. Yolüstü belə bir paltar dükanına girdik. Mama özünə rəngli geyimlər almaq istəyirdi. Bunların şalvarları ağ rəngdə idi və çox iç bildirirdi. Ona görə götürmədik. Bura hicablı xanımlar üçün geyim satılan dükanı idi. Bu da onu görəndə o dəqiqə yadıma podruqam düşdü. Videoda yaxşı çıxmayıb, amma həqiqətən çox gözəl don idi. Yanımda olsaydı mütləq ona bunu geyindirərdim və alması üçün məcbur eləyərdim. Gəldim kosmetik məhsulları götürməyə. Burada qərarsız idim. Bilmirdim hansı transparanı alım. Satıcı kömək etdi, sağ olsun. Hər zaman olduğu kimi, əgər çölə çıxırıqsa, mütləq çöldə yemək yeməliyik. Bu əslində çox pis bir xüsusiyyətdir, amma biz bunu tərk edə bilmirik. Bu dəfə yeni açılmış burgerdana gəldik. Restoran 2 mərtəbəlidir. Biz isə oturmaq üçün 2-ci mərtəbədə pəncərə kənarı bir masanı seçdik. Buradan Xaçmazın görüntüsü çox gözəl görünürdü. Bura tam demək olar ki, mərkəzi küçədir. Menyularımızı gətirdilər. Biz də menyuya baxdıq. Menyu çox zəngin idi və fərqli yeməklər var idi. Biz isə yemək üçün qarışıq pizza və toyuqlu Sezar salatı seçdik. Sezarımızın görüntüsü belə. Pendiri çox ləzzətli idi, amma salat ümumilikdə biraz duzsuz idi. Pizzamız isə belə görünür. Fikrimcə ölçüsü biraz daha böyük ola bilərdi. Restoranda servis haqqı yox idi və 2 nəfər üçün gələn hesab fikrimcə normaldır. Yeməyimizi yeyib çıxan kimi istəyirəm sizinlə isti bura haqqında fikrimi bölüşüm. Deməli, birinci dəfədir burada otururduq. Təzə açılıb bura. Düzü videolarda görmüşdüm, bəyənməmişdim. Amma xidmət, qiymətlər, yeməklər yaxşıdır. Ortalama olaraq bəyəndim. Sadəcə pizzanı biraz bəyənmədim. Mən hər yerdə, fərqli yerlərdə pizzaları yoxlayıb, ən yaxşı hardadırsa həmişə orada yeyirəm. Saçım da yumuşam, ütüləməmişəm. Ona görə belə tık başı oxşuyuram. Nəysə, buranın pizzasını bir o qədər də bəyənmədim. Buradansa keçən dəfə Qayalının kafesində yediyimiz daha dadlı idi. Sezarda biraz şit idi. Amma belə ortalama olaraq yaxşıdır. Qiymətlərinə görə yaxşıdır. Xidmət də çox xoşuma gəldi. Bir də çox təmizdilər. Mətbəx də açıq mətbəxdir, yəni gələnlər görə bilir. Mətbəxin içi görünür şüşədəndir. Afisiyatların da təmizliyi, səliqəsi çox xoşuma gəldi. Bəyəndim, yəni yenə gələrəm. Keçən videoda bir xanım soruşmuşdu ki, aksesuarlarınızı hardan alırsınız? Zəhmət olmasa deyin. Mən adətən qızıl taxıram. Boynumdakı bu set də qızıldır. Hədiyyədir. Bu üzük də qızıldır.
Bu mənim nişan üzüyümdür. Qolbağımı isə Sumqayıtdan almışam. Bujuteriyadır. Amma dükanın adı yadımda deyil. Həmçinin bu üzüyüm də qızıldır. Bu da hədiyyədir. Kipriklərinə bax bunun. Gedib kartdan pulumuzu çıxardaq. Sonra da gedək marketə. Evə çatışmayan şeyləri alaq. Sən burger çörəyi zad alacaqsan? Kebablı olacağım da sonra. Birinci bugün əslində fikrimiz burger hazırlamaq idi evdə. Amma o fikrim dəyişib mama. Ben kokusunu aldım ki bana su aparmalı. Bu da değil. Ay, bu mənim ən sevdiyim. Çox bəyənirəm bu soku. Bir tane de çipsi. Özümə də bu ən sevdiyim sufarik. Bunları da gətirib elə yerdə qoyublar ki, aşağı düşməsən götürə bilmirsən. Həmən 2 dənə aldım. Özüm xəstə olmağım bir yana, mamanı da bunlardan ötürü xəstə eləmişəm. Gərək ki, düşəsən ki, aşağı bu kənarlardan götürə biləsən. Marketin içində yoxdur. Düşüm qaydaram. Aşağı düşdüm, yadıma düşdü ki, qarışqa dərmanı almaq lazımdır. Mama 100% yeni unudub. Evə gələn kimi istəyirəm aldıqlarımızı sizə göstərim ki, bu çörəkdir, lavaş. Yenə manqal eləyəcəyimizə görə lavaş mütləqdir. Burada sulardır. Deməli, bir dənə belə tərxum. Bu mama xoşlayır. Kola, hər kəsin sevdiyi. Və bir dənə də belə Qızılquyunun Qızılgül soku. Bu mən xoşlayıram. Bir dənə belə bizon. Burada manqal üçün belə bir dənə kömürdür. Ay. Burada deməli 2 dənə çipsi. Bibim oğlu da bizdədir. Birini də ona almışıq. Birini qardaşıma, birini ona. Çizilər. Yuxarı qalxanda birini də əlavə götürdüm. 3 dənə aldım. Sonra yenə bizon. Bu balacanı özümə götürmüşəm. Birini də bibim oğluna. Bu da mənim xoşladığım sufarik və qarışqa dərmanı. Hər dəfə gedirik, unuturuq. Bu dəfə yaxşı ki, yadıma düşdü. Mama yenə unutmuşdu. Burada nə var? Burada saçaq pendirdir. Bunlar çipsi ilə pendiri, bir də limonu sıxıb yeyəndə xoşlayırlar. Ona görə almışıq. Burada da manqal üçün ətdir, toyuq ətidir. Qalan da tərəvəz, yemiş. Bu il ilk dəfə yoxlayacağıq. Hələ yeməmişik. Göyərtidir, limondur, xiyar və pomidor. Bu qədər. Gəlin sizə tez aldığım makyaj vasitələrini göstərim. Mən çoxdan da transparan pudra istəyirdim. Mənə Too Faced təriflədilər. Amma xalam qızının
var idi. Yəni transparanı Top Face-dən idi. Onu istifadə elədim. Bir o qədər də bəyənmədim. Dükanda da xanım mənə bunu məsləhət gördü. Bu arada mən heç vaxt transparan istifadə etməmişəm. Qiyməti də 12 manatdır. Elə də baha deyil. İstifadə eləyəcəm və fikrimi sizinlə bölüşəcəm. Həmçinin transparanı tətbiq etmək üçün belə sponge mu deyim, nə mi deyim, bundan aldım. Sonra deməli Top Face'in belə bir konsilerini aldım. 01 nömrəsidir. Belə göstərim. Bunu da 14 manata aldım. Teksturasını çox bəyəndim. Orada elə istifadə elədim. Bəyəndim. Burada 01 nömrəsi. Belə. Bir də başqa, bir də tanayini dedim. Mənim istədiyim tanayini bitmişdi. Mal da axşam gələcəkdi. Onu başqa vaxt götürəcəm. Bunu da mama özünə alıb. Bu mamanın vazgeçilməz tanalıdır. Ucuz və sərfəli, keyfiyyətli. Mama bunu bəyənir. Mən hədsiz dərəcədə çay içən bir insan olduğum üçün siz mənim vloglarımda tez-tez çay dəmləmə prosesini görəcəksiniz. İndi də gəldim ki, tez-tez bir dənə qəşəng çay dəmləyim. Dayımgil bizə gələcək. Ola bilər ki, siz əvvəlki vloqlarda fikir vermişsiniz. Kuxna mebeli başqa idi. Bu bizim yay kuxnamızdır, yəni həyətdəki. Biz həyət evində yaşayırıq. Ona görə mart ayında düşürük həyətə və bu kuxnanı istifadə edirik. Çünki burada yemək pişirib həyətə çıxartmaq daha rahatdır. Nəinki yuxarıdakı evdən. Bura daha rahat gəlir. Ona görə yay aylarında buranı istifadə edirik. Burada mama ətləri marinavat eləyib. Qəşəng toyuq ətlərimizi bunları da doğrayır. Bunlar da artıq hazırdır. Hazırlayıb belə yığır, paketə qoyur ki, özlərini tutsunlar, dincəlsinlər. Onda daha ləzzətli olur kebab. Biz onu içdim. Üzərində belə şams yazılıb. Loteriya kimi bir şeydir. Kodu ora göndərdim. Göreyim, maşın utsam sizə xəbər eləyəcəm. Laf yaxşı, can sağlığına. Rəngi qəşəng demək. Super, qəşəng. Mübarəkdir. Can sağlığına sürəsən, atar. Sizinlə salatı doğraya biraz söhbət eləmək istəyirəm. Gördüyünüz kimi dayım babama gələn kimi təzə maşın alıb. Bu yaxınlarda mənim babam ağır əməliyyat keçirib, beyin əməliyyatı. Onda bizim ümidimiz əslində çox az idi. Yəni ümumiyyətlə yox idi demək olar ki, babamın sağalmasına dair. Babam xəstə olanda dayım ona söz vermişdi ki, sən sağal, sənə istədiyin maşını alacağım da gəlib. Yetər ki, sən sağal. Ondan sonra babam əməliyyat oldu. Biraz pis günlər keçirdik. Amma çox şükür, indi sağlıqdır, salamatçılıqdır. Babam da yaxşıdır, artıq sağalıb. Və dayım gəldi. Gələn kimi də verdiyi sözü tutdu. Babam çox xoşbəxtdir hal-hazırda. Onu xoşbəxt görəndə biz də xoşbəxt oluruq. Sizdən də bir xeyirli olsun alardım. Bu maşını çox istəyirdim, çox bəyənirdim. Əvvəl maşını var idi, amma onu satdıq. İndi bunu təzəsini aldılar. Amma əvvəl də maşını var idi. Həkim ona bir müddət maşını idarə etməyə icazə vermirdi. Çünki ağır dərmanlar qəbul edirdi, beyni yatırdı. İndi isə yavaş-yavaş hər şey qaydasına düşür, hər şey yaxşılaşır. Ona görə də artıq istədiklərini həyata keçirə bilər, istəklərini. Mənim babam mənim vloglarıma baxır. Buradan onu demək istəyirəm ki, biz hamımız səni çox istəyirik. Yetər ki, sən sağlam ol, bizim yanımızda ol. Sən edəsən, biz onu yerinə yetirərik canın başına. Tək ki, sən bizim yanımızda ol. Bunlar mənim ən böyük dəstəkçilərimdir bu arada. Nənələrim, babalarım. Onları çox istəyirəm. Öpürəm buradan. Salatımıza son toxunuşları da elədik. Artıq hazırdır. İndi deyəcəksiniz ki, bunlar hər vlogda
kabab çəkirlər. Yayda bizim ən sevdiyimiz şeydir manqalda toyuq. Ona görə də tez-tez toyuğu manqalda bişiririk. Ən çox yediyimiz yeməkdir. Biz başladıq yeməyə, bizə nuş olsun. Siz də göz haqqınızı halal eləyin. Ya da deyir, ritual eləyirlər. Qonaqlarımızı da yola saldıq və bugünkü vlogun sonuna gəldik. Sağ olun, salamat qalın.